ETV xəbərə baxırsınız. Rusiya-Ukrayna şəhərlərinə zərbələri davam etdirir. Rusiya və Ukrayna qüvvələri arasında döyüşlər səngimir. Ukrayna prezidenti Volodimir Zelenski yeni video müraciətində müharibənin tədricən Rusiya ərazisinə keçdiyini bildirib. Bu arada Rusiya-Ukraynanın yeni dron hücumu həyata keçirdiyini açıqlayıb. Rusiya qüvvələri Xarkova yeni zərbələr endirib. Zərbələrdən sonra dağıntılar qeydə alınıb, xəsarət alanlar var. Cəbhədə də şiddətli döyüşlər davam edir. Tərəflər biri digərinin hərbi obyektlərini, o cümlədən sursat anbarlarını və texnikasını vurduğu barədə bəyanatlar verir. Ukrayna prezidenti Volodimir Zelenski isə döyüşlərdə yaralanan hərbiçilərə baş çəkib. Ukrayna dövlət başçısı əskərlərə xidmətlərinə görə təşəkkürünü bildirib, onlara medallar təqdim edib. Bu arada Volodimir Zelenski növbəti video müraciətində Moskvaya son dron hücumu barədə danışaraq müharibənin tədricən Rusiya ərazisinə keçdiyini deyib. Российская агрессия зазнала банкротства на поле боя. Сегодня уже 522-й день. Təcavüzçü döyüş meydanında iflas uğrayıb. Bugün dırnaqarası xüsusi hərbi əməliyyatların 522-ci günüdür. Rusiya rəhbərliyinin cəmi bir iki həftə davam edəcəyini düşündüyü həmin əməliyyatın. Ukrayna getdikcə güclənir. Tədricən müharibə Rusiya ərazisinə, onun simvolik mərkəzlərinə və hərbi bazalarına keçir. Bu qaçınılmaz, təbii və tamamilə ədalətli bir prosesdir. Yeri gəlmişkən Rusiya paytaxtına edilən son dron hücumu zamanı partlayış anının yeni kadrları yayınlanıb. Bundan başqa Rusiya tərəfi son olaraq Ukraynaya məxsus pilotsuz uçuş aparatının Bryansk vilayətində polis binasına hücum həyata keçirdiyini bildirir.